Hürmetli şehit ataları, şehit anaları, gaziler, veteranlar, vətənə aşık olanlar. Bildiğiniz gibi bugün yiğit şehitlerimizden biri, qanıyla zəfər yazan yiğit ərvələrimizdən biri, milli qəhrəman, polkovnik Şükür Həmidovun adıyla bağlı bu tədbirdə yığışmışıq, onun çırağının çıraqlarları. Ve artık 5 yıldır ki bir vətənpərvər şair olarak mən də iki qardaşlarımın, şəhidlərimizin adıyla bağlı olan tədbirlərdə, öz şehirlərimlə, çıxışlarımla onların bir çırağının çıraqları olmaktayım ve arzu edirəm ki bu güzel memleketimiz, bu güzel anamız Azərbaycan bir daha qara günlər görməsin ve her zaman bunu özünə borc bilirəm tədbirlərdə qeyd edən ki bizə gəl bu gün bu güzel anamız Azərbaycanın, bu güzel memleketin vətən torpaqlarında şarkı qatlılayırız, aydın səmada nəfəs alırıqsa, məhz bir zamanlar mən fəxr edirəm ki, Azərbaycanlıyam deyildir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır nidasıyla çıxış edən və bu nidanı 44 ilə təsdiqləyən Cənab Ali Başkomandana və onun dəmir yumruğu ətrafında sırf birləşərək bizə qalibiyyət yaşadan, zəfər yaşadan müzəffər ordumuza, cənnətlik şəhidlərimizə, yana yazanlı qazilərimizə hər birimiz bir vətəndaş olaraq can borcluyuz. Eşq olsun vətəni şükür kimi, qazilərimiz kimi vətən oğullarına. Və mən də bugün yiğit şəhidimizin adına ithaf etdiyim şeirimlə sizinlə burada çıxış etməydəyəm. Azərbaycanımızın milli qəhrəmanı, yiğit qəhrəman polkovnik Şükür Nərimanoğlu Həmidova ithaf etdiyim Zəfər adlı içdim bayram öpərək adlı şeirim sizinlə bölüşürəm. Müəllif Jurnalistlər Birliği'nin, Turan Yazarlar Birliği'nin üzvü, Qızılqara mükafatı layıqlı vətənpərvər şair, nazlı yazar olaraq. Biz səni anırıq, şəslə, qürurla, bir tarix yazdınız, zəfər, uğurla, şəhidin, qazinin qanı tökülür, Qarabağ zənciri, o an sökülür. Ey cəsur igidim, milli qəhrəman, ot kökü üstədir, atan Nəriman, həmin o şükürüm, zəfər düğünüm, mən səndən bəhs edim, mən səndən dedim. Atanla görüşdü, başkomandan, dedi başı dik tut Nur Nərimanın, Qubarlı bir elin şükür zirvədir, zirvəni dövr edən, şükür deyəndir, qəlbində dağ idi, qəlbində dağ idi məcbur köçkünlük, dağ idi haylarına üzü dönükçülük, zəfər andı içdim, bayraq öpərək, bayraq, torpaq, yurdu, əziz bilərək, ləlaplı etmişdir, lələtəpədən, anam Qubarlıda, Armudlu kəndə, bütün Qarabağda, bütün Qarabağda yerin görünür, sənin üç oğluyla, anam öyünür, vəfalı bacılar, əsər qardaşım, könül tək, gül yarın, əziz övladın, nurlan əzizənin, qürur mənbəyi, əbədi məşət tək, məşət mənbəyi, qan ilə zəhəri yazılan torpaq, torpaqda çiçək tək, açılan bayraq, alnəyində şəhidin zəfər qanı var, masmavi Turandır, yaşılda din var, nazlı yazar dindən sitat getirir. Vətən məhəbbəti imandır deyir, şükür babəklərin rüfətlə ölmür, ölümsüz qəhrəman günəşlə sönmür, ölümsüz qəhrəman günəşlə sönmür. Elə şükürümün, rüfətimin, babəklərimin timsalında fərq etməz, tarixin ta o başından bu başına